Real Televiziyasının Rusya bürosu efirdədir. Ölkə təbii fəlakətlərin mərkəzinə çevrilib. Belə ki, Tümen vilayətində baş verən yanğınlar artıq 22 min hektar meşə sahəsini əhatə edir və qeyd edim ki, yanğın artıq Tümen şəhərinə olduqca yaxınlaşıb və şəhər yaxınlığında olan 25 bağ evini isə tamamilə məhv edib. Qeyd edim ki, artıq ərazidən 700-dən çox insan evakuasiya edilib. Bu isə iki kənd deməkdir. Yanğın səbəbindən federal əhəmiyyət daşıyan Yekaterinburg-Tümen yolu da, nəqliyyat yolu da artıq maşınlar üçün bağlanılıb. Belə ki, yanğın artıq yolun kənarındadır. Və kadrlardan da gördüyünüz kimi yanğın söndürənlər hadisə yerində yanğınla mübarizə edirlər. Və qeyd edim ki, yanğın söndürənlər həmçinin yanğınla mübarizə üçün ağır texnikadan da istifadə edir və yanğının qarşısını almaq üçün uzunluğu 120 kilometr olan çuxur da qazılıb ki, yanğın bir tərəfdən digər tərəfə keçməsin. Ancaq güclü külək səbəbiylə yanğının daha geniş əraziyə yayılması davam edir. Bundan başqa, qlobal istiləşmə şəraitində Rusiyanın Krasnoyarsk bölgəsində isə çaylarda daşqınlar baş verib, səbəb isə dağlarda əriyən qar və yağışdır. Bu isə təbii fəlakətin qarşısını almaqda çətinlik törədir. Bundan başqa, ekspertlər bu ilki istilik dalğasının Rusiyanın bir çox regionda qeydə alındığını bildirdilər. Bu istilik dalğası Moskvada da qeydə alındı. Belə ki, həm dünən, həm bugün paytaxt Moskvada rekord dərəcədə havanın istilik göstəricisi qeydə alındı. 38,8 dərəcə. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.